Təbii ki, bura yaşayış ərazisi sayılır, amma ətraf bütünlüklə zibil içərisindədir. Buna səbəb isə elə insanların özüdür. Çünki ətrafda müşahidə edirik ki, zibil qabları boşdur, amma bütün ərazi demək olar ki, zibilliklə əhatə olunub. Bəli, bu ərazini belə natəmiz vəziyyətə salanlar deyə bilərlər ki, zibil qutuları olan yer elə zibilxanadır. Nə etməliyik, zibili evdə saxlayası deyilik ki, qismən haqlıdırlar. Amma bizim də bir sualımız var sakinlərə. Əgər hər məhəllədə, hər qəsəbədə bu qutular yerləşdirilibsə, onda niyə zibil hara gəldi atılır? Təbii ki, yediyinizin, içdiyinizin, istifadə etdiklərinizin qalıqları ətrafa yox, zibil qutularına atılmalıdır. Bəlkə də danışdıqlarımız o qədər də əhəmiyyət kəsb etmir bəzi insanlar üçün. Amma gəlin, biraz fikirləşək. Bu zibillədiyimiz ərazilər haradır? Adını ana qədər uca tutduğumuz vətən deyilmi o zibilliyin altındakı torpaqlar? Vətənin hər qarışı üçün canımızdan keçərik demək, yalnız onun uğrunda ölməkdirmi? Bəs vətəni qorumaq üçün ölümə getməyə hazırıqsa, onda özümüzə əziyyət verməyib, zibili niyə hara gəldi tulluyuruq? Neçə dəfələrlə xanımlara da, uşaqlara da deyirik ki, zibil yeşinə tulluyur, tullamırlar. Elə yeyirlər, uşaqların əlinə kloku verirlər, kloku yarı-yarımcıq yolun ortasına tulluyub gedirlər. Bax, bu da məsələnin bir başqa tərəfi. Az yaşlı uşaqlara vətsiz, məsuliyyətsiz olmağı öyrədirik. Görəsən, o uşaqlar böyüyəndə vətən üçün necə can yandıracaq? Etinasız davranışlar vətən qarşısında borc, sevgi, onu qorumaq kimi daha ciddi hislərin yaranmasına əngəl olur həmişə. Çünki o uşaqlara sabir təbir ilə desək, millət necə tarac olur olsun, nə işim var, fikrindən yola çıxaraq tərbiyə verirlər. Kim qorumur öz yurdunu, yuvasını, udmasın yurt havasını. Bəli, yurdu, torpağı qorumaq təkcə uğrunda ölmək deyil. Hər bir vətəndaş vətəni qorumağa öz evindən, məhəlləsindən, küçəsindən başlamalıdır. Bu torpaqlar tikan yox, sevgi dolu gül bitirsin deyə. Vüsal Qaraca, Zar Bayramov, Lider TV.